Daşkəsən rayon icra hakimiyyətinin başçısı Əhəd Abiyevin koronavirus testindən keçməsi ilə bağlı açıqlaması son zamanlar sosial şəbəkələrdə gülüş doğurub. Yeni Sabaha istinadən xəbər veririk ki, Əhəd Abiyevin bilməyərəkdən yanlış açıqlama verdiyi, yoxsa elə testin nəticəsini başa düşmədən olduğu kimi səsləndirdiyi haqda dəqiq məlumat yoxdur. Belə ki, Əhəd Abiyev koronavirus testindən keçdiyini, nəticənin müsbət çıxdığını bildirib və bunu sevinərək ifadə edib ki, şəxsən mən bir neçə gün öncə koronavirus testindən keçdim, nəticə müsbət çıxdığı üçün toplantıya qatıldım. Hesab edirəm ki, hər bir vətəndaş kimi icra başçıları da səhhətinin qeydinə qalmalı və bu bəladan yaxa qurtarmaq üçün mütəmadi olaraq müayinə olunmalı, karantin tələblərinə əməl etməlidirlər. Şəxsən, mən hər 10 gündən bir koronavirus testindən keçirəm. Onu da bildirək ki, test nəticələrinin müsbət çıxması o deməkdir ki, həmin şəxsdə koronavirus aşkar olunub.